kimisi sevdiği qıza ürəyindən keçəni, kimi sosial şəbəkə hesabını, kimi də dahilərin dediyi kəlamları avtomobillərin arxasına yazdırır. Bəlkə də bunun nə mənfi tərəfi var deyə düşünə bilərsiniz, amma düşünün ki, arxadan gələn avtomobildə olan sürücünün fikrini yayındırır. Nəticədə isə xoşa gəlməz hadisə ola bilər. Polis məhz bu yazılara görə xəbərdarlıq edir. İzləyək. Gördün, bək sürürəm, kişi ol atama demə, yol verməsən vuracam və s. Bəzi sürücülər ürəyindən keçəni kimi sevdiyi qıza demək istədiyi sözü, kimi də təsadüfən eşitdiyi aforizmi avtomobilinin arxasına həkk etdirir. Bununla da ətrafdakıların diqqətini cəlb etmək istəyir. Lakin ətrafdakıların diqqətini cəlb edən bu sözlər həm də arxadan gələn maşının sürücüsünün fikrini yayındırır. Hər bir sürücünün fikrini yayındırır. 10 gün bundan qalıb mənim bir dostum şəhərdən, yəni qıza aid bir sevgi aid bir şey yazılmışdı. Onu oxuya-oxuya yaxınlaşdıq ikimiz də, hətta mən də yandı. Reski aynıdan tormoz verdi, siftə var. Biz arxadan gəldik həmin maşını əzdik. Yaxşı bir şey deyil də, o yazını niyə yazsın oraxı? Kimsə, məsələn, şeyini ala bilir də, vaxtını ala bilir. Yəni, fikrin bir anda fikri yayındırır da, ona görə də düzgün deyil. Niyə olmasın ki? Yəni, nə yazır, baxır, nə yazılır da? Olsun da yazın. Yol polisi isə belə yazılara görə sürücülərə xəbərdarlıq edir. Yolda heç kim hansısa bir imtiyaza malik ola bilməz. Yollarda ayrı seçkilik yaratmaq istəyi sürücü intizamını yox edən hallardandır. Qeyd olunan hallar vətəndaşlarımız tərəfindən ciddi narazılıqla qarşılanır. Belə ki, son bir ay ərzində 8902 WhatsApp nömrəsinə bununla bağlı 131 müraciət daxil olmuşdur. Bununla bağlı hal-hazırda cərimə tətbiqi tam nəzərdə tutulmayıb, sadəcə olaraq xəbərdarlıqlar olunur və həmin yazılar söktürülür. Yol polisi avtomobil sahiblərindən və sürücülərdən avtomobillərinə lüzumsuz yazı və foto şəkil yapışdırmamağı xahiş edir. Bununla bağlı ciddi tədbirlərin görüləcəyini diqqətə çatdırırlar. Günəş Rızayeva, Nüşabə Hidayət qızı, Bəkir Əşimov, Space Xəbər.